Kiraya kalırsan da. Evet. Kesinse ben size dedim ki, bir kavramlarınız yok, bir şey yok, problem yok. Olur mu? Yok. Dedim ki, narahat olma. Yaşıyorsan dedin, al sebeplerine düzdür. Evet. Uşağımdır, bir de yoldaşım. Evet. Bir de dedim, bacım salonda işte. Evet, bacım. Ay sağ ol. Evet, geldi geldi dedi. Evet. Dedi ki, benden narazılığa geldi. Yok, yok, yok. Allah'a kısım. Beş görün. Ay sağ ol. Evet. Yaşıyorsan o demek böyle, benim ağzının içinde türkü mesela. Gözümün kabağında neyse problem olur. Evet. Kırıkta ne işirirse özü bilirsin. Bu da həyətdir. Bak bu pəncərəni görürsən da. Bak mənsiz çıx bura. Bunlara deyən ki o pəncərədən baxan belə deyildi. Nə demək bu? Onu bilirəm məndə var sən demirsən mən kopya var. Mən yapmışam sağ. Mən də sual verirəm ki kim edib? Bir şey edib. Demirəm. Aşo sən demirəm sən sən. Nə edirsən ki? Onun elədiyindən bir şey var ki. Mən sizə sual verirəm. Onun elədiyindən bir şey var. Siz nə danışırsınız? Ne danışırsınız? Ne danışırsınız? Onun elədiyindən pis şey var. Ondan pis şey var. Dəmir yumruqdan pis şey var. Sakit oturun yerinizdə. Asıl mən ağıl vermirəm. Ben ağıl verirəm. Sizin ərazinizdir, düzdür. Nə pis şey var? Mahnından pis şey var. Mahnılarda pis şey var. Mən istəyirəm mahnı oxuyuram. O nə adət var? Nə adət var? Onu bəlkə əlçə alırdım sizə. Bəlkə əlçə aldım. Yeri şeyləmişəm mən. Sübut elə. Sübut elə. Hansı millət? Gətir görüm. Gətir görüm kimdir o? Hansı millətdir? Mən. Gözümlə. Sən sən millət. Millətsən sən. Kimin millətisən? Azərbaycan. Xalqısan. Kimin xalqısan? Mən Azərbaycan xalqıyam. Sən kimin xalqısan? Kimin xalqısan? Sual verirəm sənə. Sən kimin xalqısan? Mənim xalqım. Ay mənim xalqım. Mənim xalqım. Mənim xalqım. Qışqırma səsin tonu sal. Azərbaycan xalqım. Unutma. Unutma bunu. Bunu unutma sabahsı günü bu da bak. Eşittin. Sakit ol. Oturacaksan yerinde sakit. Özünden oka çıkartma. Rüşvet korlar. Kes. Kes sesini. Bak gönül. Bak yukarı kalk. Daha da yukarı kalk. Yukarı kalk görüm ha. Elimi de kaldır yukarı beş. Elimi yukarı kaldır. Demir yumruğu görmek istiyorsan. Demir yumruğun gücünü unuttun sen. Unuttun sen. Ben sana deyirəm, çıx bura. Niyə görə çıxmalıyam? Niyə görə çıxmalıyam? Cəmaatdan nə istəyirsən? Nə istəyirsən cəmaatdan? Cəmaatdan nə istəyirsən? Gözün danışıram, klas, klas. Yaxın oturacağım daha da. Cəmaatdan nə istəyirsən? Nə istəyirsən cəmaatdan? Əlbə bırax mənlə. Çıx otaq. Səni.